Son 10 gün qaldı. iComp olaraq iyun ayının ortalarından belə bir hədiyyəli müsabiqə keçirmək qərarına gəldik və iComp-dan alış-veriş edən hər kəsə 100 manat məbləğinə görə bir hədiyyə qazanmaq şansı yaradan kupon təqdim edirik. Yəni 1000 manatlıq hər hansı bir şey alırsınızsa 10 kupon bizdən əldə etmiş olursunuz. Təbii ki, kupon sayı nə qədər çox olarsa, bir çox da hədiyyə qazanmaq şansınız daha yüksək olar. Bunu da nəzərə çatdırım ki, inşallah gələn ay bu hədiyyələrin arasında notebook və yaxud da ki, monitor olma ehtimalı da var. Hər ayın biri iComp-un TikTok səhifəsində canlıda bu müsabiqə Latadron vasitəsilə tam təsadüfi üsulla seçiləcək və həmən müştərimizi dəvət edəcəyik, hədiyyəni ona təqdim edəcəyik. Hələ də bu hədiyyələri udmaq şansı qazanmaq istəyənlər varsa, bizim mağazaya gəlin, alış-verişinizi bizim mağazadan edin, çünki ən gözəl seçimləri və ən münasib qiymətləri zəmanətli şərtlərlə biz sizə təqdim edəcəyik. Salamat qalın.